problemdə bu da var. Hər kəsin vacib olan hüquq yaşamaq hüququdur. Bir adın, soyadın olması sənin hüquqlarından biridir. Gəl, ana, var, gəl. Hardasan, sən işitmirsən məni. Gəl, gedər. Hala, ha. O sənə də axı bu gün kəmbəcə gözür. Ailəyə yaxşı gedəcək. Asa, axı, axı mən kitab oxurdum dərslərə, çoxdur. Sən mənə qarşı gəlirsən, axı mən sənə demişdim. Sənin oxumama özünü sən öyrətmir, düş qabağıma. Sosial, hətta siyasi hüquqlarınızın qorunmasını təmin edən bir sayı seçdik.